Salam kanalımızın dəyərli izləyiciləri, bu gün möhtəşəm bir mənzil haqqında sizləri ətraflı tanış edəcəm. Videoya keçməzdən öncə xahiş olunur kanalımıza video bəyənib kanala abunə olmağı unutmayın. Mənzilimiz harda yerləşir? Mənzilimiz yerləşir Yasamal rayonu, İnşaatçılar metrosuna 1 dəqiqəlik məsafədə, ə, demək Qələbə Rezidens deyilən bir məhsədə Belə 2 otaqlıdan qanlı 2 otaq, 3 otağa düzəlmə, super təmirli bir mənzil haqqında sizləri ətraflı tanış edirəm. Mənzilimiz dəyərlı izləyicilərimiz, mənzilimiz gördüyünüz kimi bura bizim mən hal-hazırda mənzilin qonaq otağında olduğuma görə birbaşa təqdimata qonaq otağından başlayıram. Bura gördüyünüz kimi bizim mənzilimizin qonaq otağıdır. Çox geniş ölçülü bizim qonaq otağımız var. Gördüyünüz kimi bütün Nə əskigərə varsa hamısı yerləşdirilib, hazır vəziyyətə gətmişdir. Polumuz bambu parketdir. Gizli işıqlarımızdan belə, skoplarımız, lüstralarımız hər hansı hamısı çox yüksək səviyyədə təmin olunub. Siz də ali alıcıların ixtirinə verilmişdir. Gördüyünüz kimi dəyərlinizlə əcrazlarımız. Bura bizim mənzilimizin qonaq otağıdır. Burada da demək istili sistemə kombidir. Atoplenlər çək, yəni qoyulub hazır vəziyyətə gətirilmişdir. Mənzilimizin demək təmir zamanı bahalı və keyfiyyətli materiallardan istifadə olunmuşdur. Ev sahibi, yəni özü üçün təmir elətdirdiyi bir mənzildir, satış üçün nəzərdə tutulmamışdır. Sadəcə olaraq bu günləri, yəni sürətli pul lazım olduğuna görə mənzili satışa çıxartmışdır. Buyurun ətraflı baxa bilərsiniz. Bura gördüyünüz kimi dəyərliz rəzizlərimiz. Əsas giriş qapı hissəsidir. Əsas giriş qapı hissəsi ilə daxil oluruq. Bu şəkildə məndən burda sol tərəfdə sanitar qovşağıdır, qonaq otağı, sanuzeli, otağı, yəni yataq otağı, yataq otağı və mətbəx hissəsi burada yerləşir. İndi isə ayrı-ayrılıqda bütün otaqların hamısını ayrı-ayrılıqda çəkislərə çəkib təqdim edirəm. Gördüyünüz kimi dəyərliz rəzizlərimiz Mənzilimizin dəhliz xolestəsində ümumiyyətlə sanitar qovşaq, sanuzeldə hər də granit mərmər görürsünüzsə, o, isti poldan ibarətdir. Mən hal-hazırda indi sizlərə çəkib təqdim edəcəyim otaq yataq otağımızdır. Gördüyünüz kimi yataq otağı da həmçinin eyni viddə, eyni şəkildə təmir olunmuşdur. Yəni sadəcə olaraq bura qonaq otaqlar gözə bir 3-5 kvadrat balacadır. Yəni bu deməkdir ki, balaca bizim yataq otağımız var. Çox geniş ölçülü, malihdir. Hətta 20 kvadrat metrdən ibarətdir. Mənzilimiz 2 otaqdan 3 otağa çox uğurla düzəldilmişdir. Mənzilimizin qiymətini aşağıda şərh bölməsində qeyd edəcəm və videonun sonunda sizləri xəbərdar edəcəm. Gördüyünüz kimi dəyərli izləyicilərimiz, dizayn, interyer çox yüksək səviyyədə düşünülmüşdür. Polumuz banlı parketdir. Bura isə bizim mənzilimizin mən sizə təqdim edəcəyimiz bu pridelka olunmuş ikinci yataq otağından ibarətdir. Gördüyünüz kimi bu yataq otağının o birsinə yuxarıda pəncərələr düzəldilib. Burada da həmçinin demək hər bir şey yüksək səviyyədə təmir olunub, hazır vəziyyətə gətirilmişdir. Aboy kağızları həmçinin bahalı və keyfiyyətli aboylardan istifadə olunmuşdur. Bura gördüyünüz kimi dəhliz xol hissəsi ilə birbaşa daxil olanda belə bir garderob düzəldilmişdir. Yəni çox geniş garderobdan ibarətdir. Yəni bura əskərə nə varsa rahatçılıqla mənzilə yerləşdirmək olar. Bura gördüyünüz kimi dəyərli izləyicilərimiz, bizim mətbəx otağımızın, mətbəx otağı da görən, bura isti poqram mərmərdən ibarətdir. Bura da gördüyünüz kimi mətbəx mebelizatı hamısı yerləşdirilib, hazır vəziyyətə gətirilmişdir. Buyuruq baxa bilərsiniz. Yəni alan şəxs seçlə əlini vurmadan rahatlıq və öz əşyasını gətirir, öz mebelini gətirir, rahatlıqla mənzilə yerləşdirə bilərsiniz. Mənzilimiz gün gören mənzildir, düzdür, pərdələr bağlıdır. Dem, mən hal-hazırda sizlərə təqdim eləyə bilmirəm. Yəni toz olduğuna görə mən ora çıxa bilmirəm. Dəyərlizləyicilərimiz buyurub baxa bilərsiniz. Həqiqə mebel, hamısı bahalı membran mebeldən ibarətdir. Bura isə bizim dəyərliz bacılarımız, mənzilimizin sanuzelidir. Gördünüz kimi, burada sanitar qovşağı, sanuzel ayrı ayrılıqdadır. Burada da isti pol granit mərmərdən ibarətdir. Buyurub baxaq, bilərsiniz. Bura isə bizim mənzilimizin sanuzelidir. Gördünüz kimi, hamam otağıdır. Burada da gördünüz kimi hər bir şey yerləşdirilib. Yəni ehtiyac çox düşü nəseləbə, bütün aksessuarlar hamısı tamamlanmışdır. İndi isə bir balaca qısa olun. Selim. Mənzilimiz yerləşir Yasamal rayonu, İnşaçılar metrosuna 1 dəqiqəlik məsafədə. Qələbə rezidensdə olan bir ərazidə. 103 kvadrat qanunu 2 otaq, 3 otağa düzəldilmiş, super təmirli bir mənzil haqqında sizləri ətraflı tanış edirəm. Mənzilimizdə demək binanın yeraltı dayanacağı ətrafından bütün marşrutlar metronun düz tam yanından keçir. Yəni uzağa getmə ehtiyacı yoxdur. Alış-veriş mərkəzləri, yəni onu deməyə də artıqdır. Yəni bilən bilir ki, inşaatçı metrosunun ətrafında hər bir şey var. Yəni uzağa getmə ehtiyacı yoxdur. Mənzilimizin qiymətli start qiyməti dəyərlizləyicilərimiz 265.000 manat təşkil edir. Yəni real müştərilərimiz olsa, əyani şəkildə, yəni evə baxdıqdan sonra qiymət haqqında danışmaq mümkündür. Əlavə nə sual yaranarsa, ekranda gördüyünüz nömrələrə buyur müraciət edə bilərsiniz. İndisə sağ olun, yeni bir mənzildə görüşənə qədər.